Mən Məşədi var. Kərbəlayı xan oğlu. Bəs mən Rüstəm bəyin qızı Gülnaz xanımı istəmirəm. İstəyirəm axı. İstəmirsən. Onun əvəzinə qulluqçu sənəm alıram. Bəs mənim pullarım? Pullarım da başına bəysin. Yaz, Ebrar. Otur. 100-ə qədər say. Mən deyəndə açarsan gözlərimi. Eşitdin? Say. 1 2 3 4 Arşın Malalan operettasından Telli ilə Vəlinir rəqsi. Qarmonda ifa edir Feyziyev yan. Güzelim, bu yazı yarına her de bir nazar sal güzelim.